İki nəfərin minaya düşməsi ilə bağlı açıqlama. Müdafiə Nazirliyi məlumat yaydı. Xəbərə keçməzdən əvvəl Erməni Dığaları kanalı spam edir. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənin. Diqqətiniz üçün təşəkkür edirik. İki nəfərin minaya düşməsi ilə bağlı açıqlama. İyulun 8-də saat 14 radələrində iki nəfər şəxsin Füzuli rayonunun işğaldan azad edilmiş ərazisində minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Füzuli rayon prokurorluğundan Pravda aza verilən məlumata görə araşdırmalarla Füzuli rayon sakinləri Nuru Nuriyev və Elnur Həşimovun nəzarət postlarından kənar qanunsuz yollarla rayonun işğaldan azad edilmiş aşağı Əbdürrəhmanlı kəndi istiqamətində piyada hərəkət edərkən minalanmış ərazidə piyada əleyhinə minaya düşərək müxtəlif dərəcəli bədən xəsarətləri almaları müəyyən edilib. Hadisə nəticəsində xəsarət alanlardan biri həyatını itirib. Digərinin vəziyyəti stabildir. Hazırda faktla bağlı Füzuli rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Hadisə barədə cinayət işi açılıb. İş xəbər olaraq bu xəbəri diqqətdə saxlayacağıq.